realdasız. Təmiz sahil, təmiz Xəzər devizi altında artıq uzun müddətdir ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi aksiya davam etdirir və aksiya çərçivəsində də Xəzərin tullantılardan təmizlənməsi və eyni zamanda tullantıların çeşidlənməsi işləri həyata keçirilir. Həmin aksiyaya Bakı Nəqliyyat Agentliyi də cəlb olunub və istər Ekologiya və Təbii Sərvətlər Nazirliyi, istərsə də Bakı Nəqliyyat Agentliyinin könüllüləri həmin aksiyaya qoşulublar. Bu gün də aksiya Buzovna ərazisində həyata keçirilir və Xəzər həftəsi çərçivəsində yaxşı olardı ki, elə sözün düzünü ətraflı şəkildə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin öz rəsmisindən soruşaq. Nazir Mavini yanımızdadır, Firdovsi Əliyev və Firdovsi müəllim bizə aksiya və ümumiyyətlə ekoloji təmizlik sahəsində görülən işlərdən danışacaq. Firdovsi müəllim, bir daha xoş gördük sizi. İstəyirdim ki, həmin aksiya, yəni hazırda olduğumuz aksiya haqqında danışaq və ümumiyyətlə ekoloji təmizlik çərçivəsində hansı işlər həyata keçirilir nazirlik tərəfindən? Çox sağ olun, diqqət ayınızı ayırdığınıza görə. Təbii bildiyiniz kimi 12 avqust Xəzər günü kimi qeyd olunur Xəzər yanı ölkələr tərəfindən. Bu günlə də bağlı tamamilə düz qeyd etdiyiniz təmiz sahil, təmiz Xəzər devizi altında keçirilən bu tədbirə bu günləri qeyd etdiyiniz kimi Nəqliyyat Agentliyinin əməkdaşları, Turizm Agentliyinin əməkdaşları, yeri gəlmişən buradan Turizm Agentliyinin bütün əməkdaşlarını təbrik edirəm, sabah onların peşə bayramıdır. Və bu günləri 3 hektara yaxın ərazi burada tullantılardan təmizləndi, müxtəlif çeşidli məişət tullantıları və bu aksiyada doğrudan da könüllülər aparıcı yerdə idi həmişəki kimi. Ümumiyyətlə deyim, bu aksiya avqust Xəzər həftəsi çərçivəsində silsilə formasında davam etdirmişdir. Sumqayı, Novxanı, Buzovna, Abşeron Milli Park ərazisində və digər ərazilərdə artıq bir neçə gündür bu aksiyalar, tədbirlər davam etdirilir. Və çox sevindirici haldır ki, biz bu günləri burada bu təmizlik aksiyasını keçirdiyimiz anda Xəzərimizin digər sahil gözəl bir diyarı olan Qızılağac Milli Parkı, hansı ki bu günləri onun yaranması günüdür. Bununla da bağlı orada balıqla, balıq körpələrinin kiçik Qızılağac körpəsinə buraxılması aksiyası tədbiri keçirilir və bu tədbirdə də Aidiyyə İctimai Təşkilatının, Ekologiya Təbii Sərvətlər Nazirliyinin və Turizm Agentliyinin əməkdaşları orada iştirak edirlər, dənizə balıq buraxırlar. Və bir günləri bizim burada yığdığımız bu deyək ki, bu keçirdiyimiz bu aksiya biz hər bir vətəndaş olaraq bizi daha səfərbər olmağa dəvət edir. Niyə? Ona görə Xəzər qapalı su hövzəsi olduğuna görə Xəzərin bizim köməyimizə mən deyərdim ki, möhtacdır. Əgər Xəzərin beynəlxalq okeanların sərhədi, təbii sərhədi olsaydı, müəyyən qədər bu su hövzələrinin, deyək ki, özünün təmizlənməsində o amildə, təbii amil rol oynayır. Amma Xəzərin isə bu gün imkanı yoxdur. Ona görə Xəzərin taleyi hər birimiz vətəndaş olaraq maraqlandırmalıdır. Biz burada yığdığımız, keçdiyimiz tədbiri keçən illəri Milli Məclisin deputatları, Yeni Azərbaycan Partiyasının rəhbərlərinin iştirakı ilə burada tədbir keçirmişdi. Amma əfsuslar olsun ki, keçən il təmizlədiyimiz ərazidən əsər əlamət qalmamış. Yenə həmin çirkab, həmin deyək ki, acı səhnə yenə də təkrar olunur. Bu sonsuza qədər bu cür gedə bilməz. Ona görə hər bir kəs burada vətəndaş mövqeyini sərgiləməlidir. Və onu da özümə borc bilirəm, bu tədbirlərdə məxsusi iştirak edənlər, Böyük Britaniya səfirliyinin əməkdaşları, Nərgiz jurnalının redaksiya heyətinin bütün üzvləri, Xəzər televiziyasının əməkdaşları və realçılar təbii ki, həmişə olduğu kimi öndədir bu tədbirlərdə. Və eləcə də gənclər təşkilatının, könüllər hərəkat nümayəndələri və bütövlükdə adını saya bilmədiyim digər təşkilatlar və burada sözün həqiqi mənasında onlar sözdə yox, əməldə öz Xəzərə olan töhfələrini vermiş oldular. Və təbii ki, bu tədbirlər davam edəcək və bir daha buradan səslənirəm bizim vətəndaşlarımıza, Xəzərimizin mühafizəsində hər kəs öz payını vermiş olsun. Bayaq dediyim kimi, bu günləri o balıq körpələrini hansı ki Xəzərə buraxdıq, onların yaşamaq haqqı var.
Bu balıqla, deyim ki, bu proses, balıqların buraxılması prosesi, sövdələrinə buraxılması sentyabr ayından başlamışdır. Hələ bu davam edir və buna qədər də biz bir neçə Azərbaycanımızın dilbər güşələrindən biri olan, deyək ki, Göygölə, Maralgölə, Şəmkir su anbarına, Mingəçevir su anbarına, Nohur qışlaq dəryaçası var Qəbələ rayon ərazisində və digər su tutarlara Azərbaycanımızın faunasına məxsus ona yaxın balıq növünün, növü körpələrinin buraxılmasını təmin etmişdik. Firdevs Bəyim, təşəkkür edirəm. Ancaq yeri gəlmişkən bir də istəyərdim ki, bir məsələ haqqında da danışaq. Qurumuş ağaclar bugün gündəmdədir və müəyyən narahatlıqlar var. Nazirlik tərəfindən hansı işlər görülür bu yöndə? Ümumiyyətlə deyim ki, əfsuslar olsun, doğrudan da çox ürək ağrıdıcı haldır ki, bu qurumuş ağaclara biz rast gəlirik. Bu əsasən iynə yarpaqlı ağaclara, Eldar Şamı dediyimiz ağaclara düşür. Bilirsiniz ki, o 50-ci illərdən istifadə olunmağa başlayır Abşeron yarımadasında. Abşeron iqliminə daha uyğun olduğuna görə bu bir neçə deyək ki, xəstəliklər var. O ağaclara, o xəstəliklər hansı ki, bu ağaclara sirayət etmişdir. Və burada qurumlar arasında müvafiq komissiya yaradılmışdır. Ekologiya Təbii Sərvətlər Naziri, Qida Agentliyinin əməkdaşları, Kənd Təsərrüfatı Naziri və eləcə də Elmlər Akademiyası mütəxəssisləri. Artıq bu sahədə müvafiq işlər gedir və bunun çıxış yolları axtarılır. Yəqin ki, burada təkcə mən bu ziyan vericilərin təbii ki, payı var öz yerində. Digər faktorlar var. Mən ən əsası buna əlaqələndirərdim iqlim faktorlarına. Əvvəllər belə eldə belə bir deyim var. Deyir ki, bu qar nə vaxt yağacaq ki, bu mikroblar öldürəcək. Deyək ki, olurdu da qrip xəstəlikləri olurdu və s. İndi insanların deyək ki, özünün bir növ günahıdır. Töhbət gedib bütövlükdə planetdə yaşayan insanların təbiətə, ətraf mühitə vurduğu zərərlərin, ziyanın nümunəsidir ki, artıq fəsillər yerini dəyişmişlər. Həmin o ziyan vericilərin çoxalmasına əsas şərait yaradan odur ki, artıq nə qış kimi qışdır, nə yaz kimi yaz. Ümumiyyətlə fəsillər yenidir. Yəni birinci burada əsas səbəblərdən birini bunu görərdim mən. Digər deyək ki, amillər də var. Bəzən olur ağaclar həddini artıq sıx əkilir və bu da təbii ki, öz həyatlarını formalaşmasına imkan vermir. Yaxud da məsələn bu əsasən rast gəlinir dediyim kimi iynə yarpaqlı ağaclara Mərdəkanda, Buzovnada, digər yerlərdə. Amma bu demək deyil ki, haradasa qurumuş ağac varsa, demək orada xəstəlik düşüb. Ən azından vətəndaşlarımız da bu ağacların qayğısına qalmalıdır. Əkdiyi hər bir ağacın aqrotexniki qaydadan qulluq göstərilməsinə, suvarılmasına da təmin etməlidirlər ki, bu cür hallar olmasın. Və təbii ki, dediyim kimi, o ziyan vericilərlə bağlı konkret əməli işlər görüləcək. Ola bilər elə ağaclar olsun ki, biz onu kökündən çıxarıb və onu yandırılsın. Çünki onu başqa cür özünə yox ola bilməz. Amma elə ağaclar da ola bilər başlanğıc stadiyasında olduğuna görə müxtəlif kimyəvi maddələrlə, usullarla, çiləmə usulu ilə bunun qarşısını almış olarıq inşallah. Mən sizinlə tamamilə razıyam. Təkcə qurumlar deyil, elə düşünürük ki, ayrı-ayrı insanlar da elə bu məsələdə maraqlı olmalıdırlar. Çox sağ olun, vaxtınızı aldıq. Təşəkkür edirik. Bəli, qeyd etdiyim kimi bu aksiyaya eyni zamanda Bakı Nəqliyyat Agentliyi də qoşulub və könüllüləri cəlb olunublar. Elə istəyərdim ki, Bakı Nəqliyyat Agentliyinin rəsmisi, mətbuat katibi də elə görülən işlər haqqında bizə məlumat versin. Məsələn, siz də xoş gördük. Təşəkkür edirəm. Bəli, qeyd etdiyiniz kimi Təmiz Sahil, Təmiz Xəzər aksiyasına Ekologiya Nazirliyinin birgə Bakı Nəqliyyat Agentliyi dəstəyini verməkdədir və Bakı Nəqliyyat Agentliyinin nəqliyyat könüllüləri burada ekologiya könüllülərindən olan həmkarları ilə birgə çalışırlar. Ümumiyyətlə mən qeyd etmək istəyirəm ki, ətraf mühür ekoloji çağırışlar bizim üçün çox önəmlidir, çox böyük önəm verdiyimiz məsələlərdir və bugün Bakı Nəqliyyat Agentliyinin bütün fəaliyyət istiqamətləri üzrə həyata keçirilən layihələrin bir gözləntisi də məhz ekoloji amillərlə bağlıdır. İstər şəhərdə nəqliyyat axınının təşkili ilə bağlı, sıxlıqla aradan qaldırmasından bağlı, istər sərnişin daşımalarından bağlı, istər nəqliyyat infrastrukturu qurulan zaman, yəni ekoloji amil hər zaman bizim layihələrin gözləntiləndə var və ötən dövr ərzində şəhərin ekoloji mühitinin qorunması istiqamətində Bakı Nəqliyyat Agentliyi tərəfindən də çox mühüm tədbirlər həyata keçirilmişdir. Dediyim kimi, həm nəqliyyat axının tənzimlənməsi baxımından, çünki siz bilirsiniz ki, sıxlıqların aradan qaldırılması
xərclərin aradan qaldırılması, ümumiyyətlə şəhərdə ictimai nəqliyyatın imkanlarının artırılması həm də şəhərin ekoloji mühitinə müsbət təsir edən bir amillərdir. Eyni zamanda mən qeyd etmək istərdim ki, ötən dövr ərzində marşrut şəbəkəsində ekoloji baxımdan təmiz nəqliyyat vasitələrinin, sıxılmış təbii qazla olan avtobusların sayının artırılması istiqamətində mühüm işlər görülüb. Ən mühüm tədbir ondan ibarətdir ki, 73 sayılı Nazirlər Kabinetinin 73 sayılı qərarla təsdiq olunmuş norma və standartlarda bu məsələ öz əksini tapıb və artıq 2022-ci il yanvarın 1-dən belə bir qayda qüvvəyə minəcək ki, şəhərimizdə marş şəbəkəsində elektrik istismara qəbuluna başlanılacaqdır. Artıq bizdə sıxılmış təbii qaz mühərrikli avtobuslar var. Onların sahibi bilirsiniz ki, 603 avtobusdur. Daha 115-in gətirilməsi istiqamətində iş aparılır. Bundan əlavə 300 avtobusun da alınıb gətirilməsi ilə bağlı tender işlərinə başlamışdır. Bu avtobusların alınan zamanda əsas tələb məhz sıxılmış təbii qaz mühərrikli olması qoyulmuşdur. Bundan əlavə elektrik mühərrikli avtobusların alınması istiqamətində hazırda iş gedir. Türkiyənin BMC və Almaniyanın MAN şirkətindən birgə müzakirələr aparılır. Bilirsiniz ki, elektrikli mühərrikli avtobusların gətirilməsi ilə yanaşı ən vacib məsələlərdən biri infrastrukturun olmasıdır və hazırda bununla bağlı sadaladığım həmin o iki şirkətlə birgə iş aparılır. Eyni zamanda bizim mütəxəssislər tərəfindən hazırda elektrikli avtobusların mümkün marşrutlarından bağlı müzakirələr aparılır. Yəni bütün zəruri tədbirlər bütün layihələrdə keçirən zaman məhz ekoloji amillər əsas məsələ kimi qeydə alınır və ümumiyyətlə qeyd etmək ki, şəhər nəqliyyatın düzgün idarə olunması, şəhər nəqliyyatının belədəkdə işinin daha da təkmilləşməsi, müasirləşməsi, həm də həmin şəhərin, həmin belədəkdə yaşayış yerinin ətraf mühitinə bir töhfə vermiş olur. Təşəkkür edirəm. Sizə də uğurlar. Çox sağ olun. Təşəkkür edirik. Və sonda bir xatırlatma etmək istəyirəm ki, məhz Beynəlxalq Dəniz Günü Xəzər Həftəsi anlayışı hardan gəlir? Və xatırladım ki, Birləşmiş Millətlər Təşkilatı tərəfindən Beynəlxalq Dəniz Günü təsdiqlənib və bu ondan irəli gəlib ki, su hövzələrinin qorunmasına diqqət yetirilsin və bu münasibətlə də artıq, yəni hər ilin sentyabrın son həftəsi Xəzər Həftəsi və Beynəlxalq Dəniz Günü kimi qeyd olunur və sonda onu xatırlatmaq istəyirəm ki, ekoloji təmizliyin qorunması təkcə sadaladığımız və yaxud da ki, müvafiq qurumların işi deyil. Bu məsələdə müxtəlif, ayrı-ayrı insanlar da maraqlı olmalıdırlar. Odur ki, Xəzərimizi, öz ölkəmizi təmiz saxlayaq, tullantılardan azad edək. Mənim çatdıracaqlarım bu qədər idi. Növbəti buraxılışlarda görüşənə qədər.